Bunun üçün de dizdə çəkə bilmərəm sizin qarşınızda. Mən diz çöküb demək istəyirəm ki, mən Pişəvərin öldürülməyində əlim olmayıb. Bunu Nuru Qasan işləyir. Heç yadımdan çıxmaz rəhmətli atamın ona cavabını. Deyir, sənə ona görə orada otuzdurmuşdular ki, sənə də xəta gəlsin, sənə də biçin axsasın. Sonra hamımızın gözünün qarşısında axsayasan. Fikirdə yalansın ki, görək, o boyda nə KKB məmuru da orada yaralanıbsa, bu demək təsadüfi bir şey. Əslində də oradan da Nuru Qasanov üçün hətta Mir Cəfər də bilmirdi ki, Pişəvərini öldürüblər. Ancaq şübhəli məqamları, söz-söhbətləri kənara qoysaq, birinci demokratın həqiqətən öldürüldüyü və bu qətlin əmrinin Moskvadan gəldiyini güman eləməyə daha çox əsas var. İndi burada qəti şəkildə bizim əlimizdə elə bir sənəd yoxdur ki, biz bunu 100% deyək ki, bunu öldürüblər. Amma apardığımız tədqiqatın nəticələri və hadisələrin şahidlərinin verdiyi ifadələr əsasında nəyi müəyyənləşdirmək olur? Birinci, Pişəvərinin qətlində Azərbaycan Komünist Partiyasının Mir Cəfər Bağırovun əli olmayıb. Çünki Mir Cəfər Bağırova məhkəmə zamanı 4 dənə maddə veriblər. Hətta bu məsələni də ortalığa gətirib, ancaq Rudenko bunu əsaslandıra bilməyib. Yəni, sənəd olmayıb ki, Bağırov bunu öldürüb. Bu birincidir. Demək, Bağırovun bu işdə xəbəri, hətta o Bağırovun məhkəməsində sual verəndə deyib, bunu Yemelyanovdan soruşun, KKB-dən soruşun. Onların da xəbəri yox. Burada məsələ ondan ibarətdir ki, bu Pişəvərinin qətlə yetirilməsinin hökmü Moskva dövlət, demək, SSR Dövlət Təhlükəsizlik Komitəsinin xüsusi şöbəsi tərəfindən Azərbaycanda həmin şöbənin filialına verilir. Hansı ki, o filiala heç kəsin qarışmağa, Azərbaycan hökumətinin qarışmağa da ixtiyarı yox idi. Həmin şöbədə göstərişi şoferi verir Erməniyə, Melikyana. Və Melikyan da bu işi çox belə məmnuniyyətlə, ustalıqla yerinə yetirir. Ancaq Pişəvəri qəza vaxtı ölmür. Qəza vaxtı ölməyəndə bəs nə etmək lazımdır? Əməliyyat zamanı Pişəvərini aradan aparırlar. Əslində də oradan da Nuru Qasanov üçün hətta Mir Cəfər də bilmirdi ki, Pişəvərini öldürüblər. Çünki onun dəstə nə Mir Cəfərə tabi idi, nə də o Nuru Qasanov üçün. O birbaşa Kremlə tabi idi, killir dəstəsi. Moskvadan gəlib killirlər dəstəsi. Onlar onu orada xüsusi qəzaya saldılar, sonra çıxartdılar ki, gəl qoluna bir iynə vuraq. İynə vurandan sonra da onu zəhərləndi, öldü. Pişəvərinin meydi 2 gün sonra, 1947-ci il iyun ayının 13-də ailəsinə verilir. Ancaq kənar adamlara onun cənazəsi olan otağa girməyə icazə verilmir. Pişəvərinin siyasi işlər üzrə Cənubi Azərbaycanda mavini olmuş doktor Cahan Şahlunun xatirələri çıxıb. Bu xatirələrdə o yazır ki, göstərir ki, Pişəvəri vəfat eləyəndə General Ataçiyev mənə telefon elədi, mən getdim onunla barabar Quzovnuya və ikimiz başqa adamı icazə verdim. Biz ikimiz çıxdıq yuxarı. Bunun həyat yoldaşı ki, ağlayırdı, buna başsağlığı verdi. Deyim, mən generaldan icazəsiz Pişəvərinin üstünü açdım belə üzünü. Açanda gördüm ki, yox, bunun bircə dənə, deməli, arxa hissəsində bir zərbə var, bu gövərib, biraz da şişib. Deyim, mən sual verdim, cənab general, axı bu qan itirən adamı oxşamır. Bu adam zərbə alan adamı oxşuyur. Deyir, o dedi ki, çox mənalı deyir o təhlükəsizlik komitəsi işçilərinə məxsus olan baxışlarla mənim üzümə baxıb, dedi ki, cənab doktor, yaddan çıxarmayın ki, bu 10 il Rıza Şahın zindanda yatıb. Və bu sözdən sonra deyir, o əmr elədi, qapının o tərəfində durar əskərlər, bu qutunu mıxladılar və dəfn mərasimi oldu. Güney İnqilabının rəhbərini Bakıda dəfn etməyə icazə vermirlər. Onu Buzovnada, əvvəllər qaldığı Nobel bağı adlanan ərazidə dəfn edirlər. Məzara başdaşı qoyulmur, mərhumun adı soyadı yazılmır, itməsi üçün qəbrin üstünə gülçiçək əkilir. Onun dəfn mərasimi bu məmmalı ölüm üçün bir açar ola bilər. Çünki Milli Hökumətin prezidenti səviyyəsində olan Seyid Cəfər Pişəvərinin
birdən-birə məhdud bir dairədə dəfn edilməsi çox şübhəli görünür. Mərkəzi komitədən, Azərbaycan Yazıçılar İttifaqından müəyyən adamların iştirak etməsi, Zoğuna qəsəbəsində olan sakinlərdən bu dəfnin gizlədilməsi, milis orqanları NKVD-nin əməkdaşları ilə Zoğunada Nobel bağı və Yaşıl bağ deyilən yer az qalan mühasirəyə alınmışdı. Zoğunada olan şahidlər onu öz ifadələri ilə təsdiq ediblər. 1965-ci ildə Peşəvərinin silahdaşlarının təşəbbüsü və Azərbaycan rəhbərliyinə olunan çoxsaylı müraciətlərdən sonra Peşəvərinin Nobel bağındakı məzarı Fəxri Xiyabana köçürülür. Fəxri Xiyabandakı məzar üçün xüsusi beton qəbir qutu hazırlanıbmış ki, zamanı gələndə birinci demokratın sümüklərini Təbrizə köçürmək mümkün olsun. Peşəvəri cəmi bu tayda 172 gün yaşamışdı. Onun böyük ideyaları vardı, böyük məqsədi var idi ki, Güney Azərbaycan üçün. Lakin çox təəssüf olsun ki, hər şey yarımçıq qaldı və Pişəvərinin ölümündən sonra həmən fədai dəstələri ki, onlar da ləğv olundu, onlar hamısı buraxıldı və beləliklə də Seyid Cəfər Pişəvərinin ölümü ilə bağlı daha bir müəmmalı məqam bu hadisənin istintaqını aparan Dövlət Təhlükəsizliyi Nazirliyinin müstəntiqi Xanlar Abdullayevin talihi ilə bağlıdır. Peşəvərinin ölümün təhqiq edən Azərbaycan Təhlükəsizlik orqanının işçisi Moskviya rütbəsinin artırılması adı ilə Moskviya dəvət edildi. Və naməlum şəraitdə bu, deməli, mehmanxanada bu vəfat etdi. Bu müstəntiq sənədləri götürüb Moskviya gedən zaman, deməli, yenə şahidlərin dediyi əsasında mən danışıram. Bir nəfər peronda ona rast gəlir, onu tanışır. Buna soruşur ki, bəs bu işin axırı nə oldu? Bu deyir ki, mən gedirəm Moskviya, mənə çağırıblar Moskviya. Birinci budur, deyəsən, mənə vəzifəmi böyütmək istəyirlər. İkinci budur, mən bu sənədləri onlara təhvil verəcəyəm. Qayıdanda mən sizə ətraflı danışaram. Müstəntiq yola düşür Moskviya. Moskva yola düşür, sənədləri aparır, verir SSR Dövlət Təhlükəsizlik Komitəsi xüsusi şöbəsinə, oradan gəlir, deməli, mehmanxanaya və aşağıda gedir çörək yiyir, çörəkdən sonra çıxır yuxarı yataq otağına və orada da keçinir. Və beləliklə müstəntiqin cənazəsi Moskvadan gətirilir, o vaxt Dzerjinsk adına klubda qoyulur və bu sirri ki, bu adam aparırdı, bu az çox o bilirdi, o sirr də ondan o dünyaya gedir. Beləliklə, düşmən hədələri bizi tutduğumuz haqq yolundan qaytara bilməz. Ya ölüm, ya azadlıq, üçüncü yol yoxdur, deyən Seyid Cəfər Pişəvərinin Güney Azərbaycanı azad görmək istəyi Sovet rəhbərlərinin əməlləri sayəsində baş tutmadı. Birinci demokratın müəmmalı ölümü ilə xalq hərəkatında da uzun illik bir sükut yarandı. Ancaq azadlığın dadını bir dəfə dadmış xalq onu itirsə belə, həmin dadı geri qaytarmaq üçün yenə mücadilə edəcək. Seyid Cəfər Pişəvəri.